Müasir dövrün qlobal problemlərindən biri də narkomaniya. Ağ ölüm adlandırılan bu xəstəliyin cəmiyyətdə, xüsusən də gənclər arasında yayılmasının qarşısını almaq üçün maarifləndirmə ən effektiv vasitədir. Əməkdaşımız Abşeron rayonunun Saray qəsəbəsindən xəbər verir. Orta ümumi təhsil məktəblərində antinarkotik təbliğat məqsədi ilə tədbirlər keçirilir. Belə bir tədbirlər Abşeron rayonu ərazisində yerləşən orta ümumi təhsil məktəblərində də bizim tərəfimizdən keçirilir. Bu tədbirlərin keçirilməsi məktəblər üçün, eləcə də məktəb pedagoji kollektivi üçün biz hesab edirik ki, önəmlidir. Təbii ki, önəmlidir. Çünki narkotiklərin qanunsuz dövriyyəsi və narkomanlıq cəmiyyətin mənəvi, əxlaqi dəyərlərinə ən böyük zərbə vuran problemlərdəndir. Narkotik maddə qəbul edən insanın beyni zədələnir, düşünmək, hərəkət etmək, reaksiya vermək qabiliyyətini itirir. Bu dəhşətli vəziyyət illərlə davam edə bilər. Bu problemə qarşı ən səmərəli mübarizə yolu maarifləndirici tədbirlərdir. Yalnız narkomaniyanın sonunun fəlakət olduğunu izah etməklə gəncləri bu bəladan çəkindirmək olar. Elə Abşeron rayonunun Saray qəsəbəsindəki 2 saylı tam orta məktəbdə də bu haqda danışıldı. Narkomaniya ümumbəşəri bəladır mövzusunda aparılan bu mövzular maarifləndirici xarakter daşıyır. Bu da bizim məktəblərdə bizlərin və valideynlərin qarşısında çox böyük bir məsuliyyət hissi qoyur. Məhz ailə, məktəb və cəmiyyətin məsuliyyətini ortaya qoyması, birgə səyləri, böyüyən nəsli, gəncləri bəşəriyyətin bu faciəsindən xilas edə bilər. Narkomaniyaya qarşı həmişə yox demişik, hal-hazırda da yox deyirik. Çünki bu gələcəkdə insanların ailə həyatında problemlərə, dünyaya gələcək uşaqların məhvinə, onların ölümünə səbəb ola bilər. Müəllimlərimiz də bizə narkomaniyadan uzaq olmağa səslənir. Mən öz gənc yoldaşlarıma narkomaniyadan uzaq olmağı tövsiyə edirəm. Biz də narkomaniyadan uzaq olmaq üçün öz yaşlılarımızla bir birlik qurmalıyıq. Yalnız belə birlik ağ ölümün gənclərimizə, gələcəyimizə qarşı uzatdığı qara əllərin önündə sipər çəkə bilər. Samir Urmanoğlu, Mehriban Əsəd, Bəhruz Niftəliyev, Xəbərlər.